2019-cu ilin bu Nissan Sunny'si 5500 manat start qiymətlə hərraca gəldi. Çox gözəl gəldi, xoş gətirdi, xoş gəldi. Əgər rəqibimiz olmasa, bu maşını 5500 manata əldə eləyə bilərik. Çünki start qiymətidir, start qiymətidir. 2019 modeldir, start qiymətini heç bir airbag atmayıb. Birinci bura baxır, bax sürücü airbag yerində, sənişin airbag yerində. O demək ki, maşının udarı olmayıb. Oturacaqlar normal qaydasında, 4 şişə qaldıran hər bir şey yerində orijinal solduruldu, yəni perekstika deyil, Bakıda bunların çoxusu perekstika olur və 5500 manatdan start qiymətinə çıxır hər raca. Yəqin ki, 7000-ə də uda bilərik, 8000-ə də, bəlkə 6000-ə də, yəni rəqibimiz olmasa birbaşa yaşıl işıqla çıxır. Yaşıl işıq yanacaq bu maşına bu qiymətlə. Yəni aksiyon, əgər deyir ki, artıran olmasa mən bu qiymətə satıram, 5500-ə satıram, bugün ürəyə açıqlıq eləyir, odur ki, ümumi olaraq baxın maşına, hər tərəfli. Məncə dəyərləndirmək olar. Əgər bu videonu gördünsə, dərhal əlaqə saxla, bu fürsəti əldən qaçırma deyirəm. Boş yerə demirəm, odur ki, vaxt itirmə, mənim dostum. 1.6 motordur, normal, bir nəmə bu gördüyünüz qabaqda zədələr, bufer lazımdır. Bir nəmə təzə bufer alıb qoyursan üstünə, fürsə, burada elə qlobal bir şey yoxdur. Udar yox, ağır qəzası yox, normal, təmiz bir maşındır. Kimə maraqlı olsa vaxt itirmədən 055-271-61-55 əgər o nömrəyə cavab verən olmasa 055-834-34-05 nömrəsi ilə dərhal, tez, cəld əlaqə saxlaya bilər.